89-cu maddə. Hazırda qüvvədədir. Azərbaycan Respublikası Milli Məclisinin deputatları aşağıdakı hallarda mandatından məhrum edilir. Seçkilər zamanı səslərin düzgün hesablanmadığı aşkar olunduqda, Azərbaycan Respublikası vətəndaşlığından çıxdıqda və ya başqa dövlətin vətəndaşlığını qəbul etdikdə, cinayət törətdikdə və məhkəmənin qanuni qüvvəyə minmiş hökmü olduqda, dövlət orqanlarında vəzifə tutduqda, din xadimi olduqda, sahibkarlıq, kommersiya və başqa ödənişli fəaliyyətlə məşğul olduqda, elmi, pedaqoji və yaradıcılıq fəaliyyəti istisna olmaqla, özü imtina etdikdə. Təklif edilən əlavə. Bu Konstitusiyanın 93-cü maddəsinin 3-cü hissəsinin tələbini pozduqda, deputat üçün qanunla müəyyən edilmiş etik davranış qaydalarını kobud sürətdə pozduqda. Əlavənin önəmi. Əlavələr Milli Məclis üzvünün xalqın təmsilçisi adına xələl gətirməməsini təmin etmək üçündür. Bu yenilik, millət vəkillərinin fəaliyyətində şəffaflığın artırılmasına və etik davranış qaydalarına tam riayət olunmasına xidmət edəcək. Bundan başqa, potensial maraqlar toqquşmasının qarşısının alınması və deputatların fəaliyyətinə ictimai etimadın artırılması məqsədini güdür. Qeyd edək ki, bu cür praktika digər ölkələrdə də, məsələn, Böyük Britaniyada mövcuddur.